müğənni Rəqsanə İsmailova qızı Aysun İsmailovun maşın şoudan getməsini tənqid edib. Sənətçi Instagramda canlı yayıma çıxaraq suallara cavablandırıb. O bildirib ki, oyunda saxtakarlıq edilib. Hamı məni qınayır ki, qızına səs verməmsən. Aysuna çox gözəl səs vermişəm. Övladımı məndən çox istəyəcəksiniz. Oyunun gözəl qaydaları var. Hər şeyi açıqlamaq olmur. Ortalıqda hörmət var. Aysun safdır, bizliyi yoxdur. Məcid kimidir, tanımıram. Birinci gün Aysun Məcidin getməsinə səs istədi. Allah şahiddir ki, 1500 manat Məcidin getməsinə səs verdim. Reklam fasiləsində Aysun oranın işçilərindən mənə xəbər göndərdi ki, Məcid oyunda qalmalıdır. Mən də Məcidin qalmasına səs verdim. Məcid kimdir ki, ona səs verim, halal etmirəm. Bugün Ramal da səs vermişəm, halal xoşu olsun. Çəkilirəm durur. Özüm Aysuna 197 min rubl xərcləyib səs vermişəm. 4-5 min manat idi. Məcid oyundan yaxşı oldu getdi. Aysun oyuna qayıtmazdan əvvəl dedim ki, sən safsan, oyundan baş çıxara bilməyəcəksən. 2 dəfə orada olmuşam, kişi qızı kimi oynadıq. Sonra dəfələrlə istədilər, getmədim. Ən gözəl vaxtlarında oyunda olmuşam. Aysunla bir oğlan prinsip aparıb. Oyunda olan adam deyil. Aysun bir şeyin qurbanı olub. Aysuna elə maşın qurbandır. Nə istəsə, ona edən anayam. Məcid uşağımın hissləri ilə oynadı.